Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən Pro-Akkeya layihəsinin icrasına başlanıldı. Layihə çərçivəsində Şamaxının Dəmirçi kəndində təbibə 3 mobil klinika və yüksək keçid qabiliyyətinə malik 2 avtomobil təhvil verildi. Ümumdünya Səhiyyə Təşkilatının Azərbaycandakı nümayəndəsi Handi Harmancı, təbibin idarəetinin sədri Ramin Bayramlıya simvolik olaraq açarları təqdim etdi. Qarşısında dayandığım bu səyyar klinika Şamaxının Dəmirçi kəndində qurulub və tam şəkildə səyyar xidmət göstərməyə hazırdır. Qeyri-infeksiyon xəstəliklər üçün nəzərdə tutulan bu səyyar klinikalar Şamaxı və ətraf ərazilərin sakinləri üçün xidmət göstərəcək və qeyd edim ki, klinika tam müasir standartlara cavab verən avadanlıqlarla təchiz olunub. Səyyar klinikalar bu ərazilərdə hər il minlərlə insana xidmət edərək qarşısı alına biləcək xəstəliklərin erkən diaqnozuna, ucqar yerlərdə müalicənin əlçatanlığına və həyatları xilas etməyə kömək edəcək. Təbibin idarəetinin sədri Ramin Bayramlı ölkənin bütün regionlarının kəndlərində tibb mərkəzlərinin yaradılmasının planlaşdırıldığını açıqladı. Təbib sədri bildirdi ki, ölkəmizin ən ucqar kəndlərində ilkin tibbi yardım almaq imkanı daha əlçatan olacaq. Bu qoruyucu səhiyyə xidmətlərinin, ilki səhiyyə xidmətlərinin güclü olduğu dövlətlər pandemiya nöqtəsindən daha yaxşı gələ bildilər. Və eyni zamanda digər statistik göstəricilərə baxırıq, qeyri-infeksiyon xəstəliklərində statistik göstəricilərinə baxırıq. Məsələn, hipertoniya, onun vaxtında aşkar olunması və vaxtında profilaktik tədbirlərin görülməsi xəstəliyin ağırlaşmalarına səbəb olmur. Məsələn, bir hipertoniyanı siz vaxtında müalicə etmədikdə böyrə çatışmazlığına səbəb ola bilər. Bir şəkərli diabeti erkən müalicə etmədikdə görmənin itirilməsinə, zəifləməsinə, böyrə çatışmazlığına, ətrafda deməli periferik damarların qan təchizatının pisləşməsinə səbəb ola bilər. Ona görə ilkin səhiyyə xidmətləri bu qədər dərəcədə vacibdir. Eyni zamanda ilkin səhiyyə xidmətləri genofondun sağlamlığının bir təminatçısıdır. Yəni biz antinatal xidmət dediyimiz hamiləlik dövrünün patronajı, hamiləlik dövründən başlayır deməli düzgün səhiyyə xidmətləri və ondan sonra isə uşağın dünyaya gəlməsi və onun ondan sonraki dönəmdə deməli sağlığının gələcəkdə deməli düzgün istiqamətdə idarə olunması hamısı ilkin səhiyyə xidmətlərinin əhatə dairəsindən asılıdır. Ümumdünya Səhiyyə Təşkilatının Azərbaycan nümayəndəliyinin rəhbəri Handi Harmancı bildirdi ki, mobil klinikalardan Şamaxıda COVID-19-a qarşı mübarizədə də istifadə olunacaq. Tabii bizim amacımız burada ilkin səhiyyə xidmətlərinin inkişafına tövbe vermek. Özellikle tabiple birlikte, Səhiyyə Nazirliği ile birlikte işliyoruz bu konuda. İcra hakimiyeti ile birlikte. Tabi asıl işin sahibi onlar. Biz elimizden gelen desteği vermeye çalışıyoruz. Ama ilkin Səhiyyə hizmetleri çok önemli. Ehalinin sağlamlığı için çok önemli. Çünkü en uçta, en uçkar noktalarda el çatanlığın arttırılması, keyfiyetin arttırılması çok önemli ve bütün dünyada ilkin Səhiyyə'nin önemi şimdi COVID döneminde daha da çok ortaya çıktı. Çünkü ne kadar ahalinin içinde onlara yakın bu hizmetleri verebilirseniz o kadar iyi yüz güldüren sonuçlar elde edebiliyorsunuz. Biz burada uzun süre devam edeceğiz ama amacımız sadece Şamaxı'ya yardım etmek değil, burada bir numune oluşturmaya çalışıyoruz. Bu numune layihadan çıkarttığımız sonuçları, elde ettiğimiz sonuçları Azerbaycan'a yaygınlaştırmak istiyoruz. Səyyar klinikaların xidmətlərinə ürək damar xəstəlikləri, diabet üçün risk faktorlarının müəyyən edilməsi və bir sıra vacib xidmətlər daxildir. Heydərli Fondunun əsas məqsədi dövlət siyasətinin dəstək olaraq xüsusilə səhiyyəndə ilkin səhiyyə xidmətinin gücləndirilməsi üçün bu cür əməkdaş təşkilatlarla birlikdə bu layihəyə bir töhfə verməkdir. Və mən çox sevinirəm ki, biz həm React, bugün isə xüsusilə ilkin səhiyyə sisteminin gücləndirilməsinə yönəlmiş proyekt layihəsinin tətbiqində Heydərli Fondu aktiv iştirak edir və bunun bir nəticəsi olaraq bugün biz öz sıralarımızda UNICEF, Ümumdünya Səhiyyə Təşkilatı, Amerika Birləşmiş Ştatlarının Beynəlxalq İnkişaf Agentliyi, Böyük Britaniya səfirliyinin dəstəyi ilə onların dəstəyini biz bugün bu platformada görürük. Bu isə onu göstərir ki, həm beynəlxalq təşkilatlar, həm Heydərli Fondu bugün ölkədə davamlı icra olunan səhiyyə islahatlarına öz töhfələrini verir və bu istiqamətdəki uğurlardan məmnundurlar. Proaq qayğı layihəsi Amerika Birləşmiş Ştatlarının Beynəlxalq İnkişaf Agentliyi, Bakıda Britaniya Səfirliyi və Rumıniya Səfirliyinin maliyyə dəstəyi ilə icra olunur. ABŞ-ın Azərbaycandakı səfiri Lili Sembergenin sözlərinə görə son 20 ildə Amerika Birləşmiş Ştatları qlobal səhiyyə tədbirlərinə 140 milyon dollardan artıq yardım ayırıb. Bu səyyar klinikalar Azərbaycanda səhiyyə sisteminə öz töhfəsini verəcək. İlkin səhiyyə xidmətlərinin göstərilməsinə kömək edəcək.
Pandemiya dövründə dünya ölkələri başa düşdülər ki, əhalinin insanların səhiyyə xidmətlərinə əl çatanlığını artırmaq lazımdır. Biz insanları avtobuslara əyləşdirib xəstəxanalara aparmaq əvəzinə xəstəxanaları insanların yanına gətirdik. Qeyd edim ki, Amerika Birləşmiş Ştatları Azərbaycan hökumətinin COVID-19-la mübarizə səylərinə dəstək məqsədi ilə 1 milyon dollar vəsait ayırıb. Biz böyük bir həvəslə bu layihəni dəstəkləmişik. Bizim iki hədəfimiz var. Birincisi, Şamaxı rayonunda əlçatan, keyfiyyətli, hərtərəfli ilkin səhiyyə xidməti modeli yaratmaq, digəri isə qadınlara və analara daha yaxşı səhiyyə xidməti təqdim etməkdir. Ucqar kəndlərdə qadınlar hamiləlik dövründə düzgün müayinə olmadıqları üçün bəzən pis nəticələr qeydə alınır. Doğrudur, Azərbaycanda çox sayda səhiyyə ocaqları tikilib. Lakin ilkin tibbi səhiyyə xidmətini daha əl çatan etmək əsas hədəfimizdir. Bu məsələdə ucqar kəndlər diqqətdə saxlanılmalıdır. Bundan əlavə COVID-19-la mübarizəyə də öz dəstəyimizi veririk. Məsələn, Türkiyədən mütəxəssislərin Azərbaycanda təcrübələrini bölüşməkdə xidmətlərimizi əsirgəmirik. Qeyd edək ki, Ümumdünya Səhiyyə Təşkilatı layihənin icra olunmasında Şamaxı rayon İcra Hakimiyyəti Səhiyyə Nazirliyi, İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi, Təbib Heydər Əliyev Fondu və UNICEF ilə əməkdaşlıq edir.